zaman səsinimiş sənsiz yaşamaq. Könlüm gecə gündüz ağlar, qayıt gəl. Sevəni bir gündə ay sabir müəllim 100 yol öldürər. Yarsız keçən ötən günlər, çağlar qayıt gəl. Demə keçən keçib, demə keçən keçib olan olubdur. Vaxt olan boşalıb, bir də dolubdur. Ay zalım qızı sən gedəli, saralıbdır, solubdur. Gül açmır baxçaları, bağlar, qayıt gəl. Həsrətin qəlbimin sarayı sökür, könlüm haray çəkir, gözüm yaş dökür. Ay Samir müəllim, süzayət vətəndə qəriflik çəkir. Qürbətə dönübdür, dağlar, qayıt gəl. Buyur Fərad müəllim.